Azərbaycanla Türkiyə arasında növbəti birgə komissiyanın yaradılması nəzərdə tutulur. Bu barədə Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Cümhuriyyəti arasında müdafiə sənayesi sahəsində əməkdaşlıq haqqında sazişdə müddəa var. Saziş aprelin 6-sında Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan tərəfindən təsdiqlənib. Sənəd 2017-ci il oktyabrın 31-də Bakıda imzalanıb. Sazişdə Azərbaycan tərəfindən Müdafiə Naziri Zakir Həsənov, Türkiyə hökuməti adından isə o vaxtki Milli Müdafiə Naziri Nurəddin Canıqlı imza atıb. Sənəddə göstərilir ki, birgə komissiyanın üzvləri Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin və Türkiyə Milli Müdafiə Nazirliyi Müdafiə Sənayesi Müşavirliyinin nümayəndələrindən ibarət olacaq. Komissiyada hər iki tərəfin bərabər sayda təmsil olunması nəzərdə tutulur. Komissiya bu sazişin müddəalarının həyata keçirilməsi, şərhi və lazım olduğu təqdirdə ediləcək dəyişikliklərlə əlaqədar vəzifələri icra edəcək. Lazım olduğu təqdirdə komissiyada hər iki tərəfin silahlı qüvvələrindən, qurumlarından və müdafiə sənayesi təşkilatlarından mütəxəssislər daxil edilə bilər.